Geceler mahnısını hamudan çok duyan senetkardı Nihamettin Musayev. Ona göre teçhiz Yusuf Mustafaevi yok, çoklarını ağladıb öz ifasıyla. Ben yaxşı hatırlayıram 80'li illerde her ay Nihamettin Musayev'in Filarmoniyada konserti olurdu ve demek olar ki ben onun bütün konsertlerine gelirdim. Ve o konsertlerde de hemşe geceler mahnısını okuyordu. Röya ansambulu tamamıyla başka cür çalırdı bu mahnını. Ben Röya ansambulu kadar güzel çalan başka bir ansambul yoktu. Nihamettin Musayev kimi de bu mahnını duyan ve son derece güzel ifa eleyen ikinci sənətkar yoktu. Bəxtər Vahabzadə Şəki gecələrinin birində yuxusuz zamanlarında yazıb bu şeiri. Gözəl şeirdir. Tellərini doluyur boynuma ay gecələr. Mənim sirdaşımsınız gecələr, ay gecələr. Zabit Sultanov bu mahnını Layla kimi bəstəliyib. Yuxusuz qalan, gecələr yata bilməyən insanlar üçün layladır Zabit Sultanovun gecələr mahnısı. Və layla kimi oxuyub Nihamettin Musayev. Ondan sonra Rəhilə Həsənov oxuyub. O da həm mətnə sadiq qalıb, həm musiqinin ruhunu gözləyib, duyub, çox gözəl oxuyub. Rəhilə Həsənova. Ondan sonra bu mahniyə çoxları müraciət edib. Gözəl səsli sənətkarlarımız müraciət ediblər. Ancaq təəssüf ki, həm mətni təhrif ediblər, həm də mahnının ruhunu axıra qədər hiss eləməyiblər. Tellərini doluyub boynuma sal gecələr deyil. Xanımlar oxuyur bunu. Və hiç təsəvvür də eləmirlər ki, bu nə cür ola bilər. Yəni, Bəxtər Vahabzadə erotik şeir mi yazıb? Tellərini doluyub boynuma sal gecələr nə deməkdir? Bu təhlükəsizlik məqamını qoyuram kənara. Yəni, bir adamın boğazına telləri doluyub salmaq olar mı? Mümkündür mü belə bir şey? Və bunu yenə də deyirəm, bunu xanımlar oxuyur. Bəxtər Vahabzadə ayın şualarını tellərinə bənzədib. Tellərini doluyur boynuma ay gecələr deyib. Yuxusuz adamdır. Həsrət çəkir, sabahın intizarınla yaşayır və gözünü tikib aya, ayın şualarını tellərinə bənzədir. Mənim sirdaşımsınız. Gecələr, ay gecələr. Bundan başqa Zabit Sultanov bunu layla kimi bəstəliyib dedik. Ancaq çox təəssüf ki, bizim bəzi müğənnilər bunu layla kimi oxumurlar. Bir oynaqlıq verməyə çalışırlar. Və nəqarətdə gecələr, gecələr kimi əlavə eləyirlər ki, bunu ansambl çalmalıdır. Və hiss eləmirlər ki, bu əlavə ilə onlar mahnının ruhuna xəyanət eləyirlər. Gecələr artıq layla olmaqdan çıxır.